20 yanvar faciəsinin 33-cü il dönümü ilə bağlı Aran bölgəsindən bizə Yaqub Mehdioğlu məlumat verəcək. Salamlayırıq səni Yaqub və eşidirik səni. Salam İlk Nur. Artıq səhər saatlarında Salyan şəhərində də böyük izdiham yaşanır. Bugün 20 yanvar faciəsinin qurbanları böyük ehtiramla yad edilir. Hazırda yanımızda Ziyalılar Birliyinin sədri, əməkdar müəllim Allahverdi Piriyev buradadır. Allahverdi müəllim, xoş gördük. Çox xoş gördük, çox sağ olun. Əvvələn, biz bu günləri 20 yanvar faciəsinin 30-cu il dönümünü Salyan rayonunda qeyd edirik, Salyan şəhərində. Və burada Salyan əmin şəhidlərin xatirəsinə kompleks uzadılıb. İnsanlar axın-axın bura toplaşırlar. Respublikamızın hər yerində, dövlət səviyyəsində bu günü biz anım günü kimi qeyd etməklə xalqımızı bu tarixi unutmamağa, gələcək nəsilləri bu ruhda böyütməyə, onların həmrəy olub xalqımızın gələcəkdə gözəl nəslin yetişdirməsi ilə şanlı tariximizi davam etdirmək bizim müqəddəs borcumuzdur. Mən inanıram. İnanıram ki, 20 yanvar hadisəsində bizdə milli dirsəliş, milli ruh oyanmaqla milli birlik bərpa olundusa, bu gün onun təcəssümü yeni nəsillərdə zəfərə gətir çıxartdı. Zəfəri qazanandan sonra biz bütün problemləri ancaq birliyimizlə, güclü dövlətimizlə və eyni zamanda şanlı tariximizi yeni səhifələ yazmaqla biz davam etdirəcəyik. Allah cəmi bütün şəhidlərimizi rəhmət eləsin və bizim sabahki günə inamımız günə artsın, müstəqil Azərbaycan əbədi olaraq yaşasın. İşnur, söz sizdə, bizdən hələlik bu qədər. Təşəkkürlər Yaqub. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, bizlə birbaşa bağlantıda Salyandan Yaqub Mehdioğlu idi.